Gənizlən hər kəsə Allahın salamı olsun. Kanalıma xoş gəlmisiniz. Necəsiniz? Bu gün mən sizə çox dadlı, yum yumuşaq, ağızda əriyən balı tot reseptini paylaşacağam. İnşallah ki bəyənərsiniz. Keçəyi hazırlanması. Bizə lazım olacaq 100 qram yağ, 2 dolu yemək qaşığı bal, 1 çay qaşığı silə soğuda, 3 yumurta, 2 stəkan şəkər tozu və 4 stəkan yarım un istifadə edəcəm. Çox gözəl alınır. İnşallah ki Sadəcə ə, reseptin olduğu kimi edin ki, eyni effekti olsun. Burda qızda unu artıq eləmişəm. Bunun üzərinə əlavə edirəm sodanı, yaxşıca qarışdırıram, sonra onu qoyacağam kənara. Unla soda bir yerdə yaxşıca həll edin. Sonra isə qazana su qoyuram, qızla qaynasın, ancaq çalışın ki, su həll etdiyiniz təmirlə qaba toxunmasın. Sadəcə buxarında əridin. Yağla balı şüşəyə töküb qısın. Suanmasında hər dəyə subhanda edir. Təmir qab götürərsiniz ki plastmasqabı əriyə bilər. Sonra qrağda 3 yumurtanı, sağılağlı 2 stəkan şəkər tozu əlavə edib mikserlə yaxşıca tam həll olub köpənə qədər çalırıq. nun lavaşları olur. Çox gözəl, möhtəşəm bir dadı olur. Sonra isə qızda ilk istiliyi çıxandan sonra ə, əlavə edirik hazırladığımız yumurtanı, pəşək hazırlamışdıq. Onu zəmnə əlavə edirik yağla balı birlikdə. Yağdakı qoymun yəni çox qaynasın. Bal içində hələ olsun, yağ ərilsin kifayətdir. Götürür ocaqdan, qoru kənara istiliyi çıxıb. Sonra isə əlavə edirik. Sonra qıza yavaş-yavaş un əlavə edirəm. Un az da gələ bilər. 4-5 stəkan arası götürün. Yəni 4 stəkan da apara bilər, 5 stəkan. Məndə 4 stəkan yarım getdi. Yəni görəcəksiniz ki, xəmir hələ onda özünüz görəcəyinizə yum-yumuşa, nə də bərk. Bəlkə yaxın bir xəmir alınır. Baxın qıza başladım. İlk yəndə görürsünüz ki, hələ bir hiss hiss ki, xəmir alınmır. Ovalanır sadə umaq kimi. Yəni bunun forması elədir. Elə alınır, axırda alınacaq. Un qızar. Topunduqca sanki xəmir çatlayır. Qoyuru 5-10 dəqiqə dincəsin. Soyuducuda əslində istəsəniz soyucuda dincəlməyə daha yaxşı olar. E, mən 1 saata yaxın soyucuda qoydum. 2 e, saat da qala bilər, yəni əgər vaxtınız varsa 2 saat soyucuda qalıb dincələ bilər. E, sonra isə belə kündələrinizi soyucuda qoya bilərsiniz və ya kənarda 5-10 dəqiqə soyuyur. Qalıb dincəsin. Mən isə yəni bir başə etdim. Kündələri dincəlməyə qoymadım. 8 gündə çıxır. Baxın qızlar, əlimdə rahatcına belə kündəlirəm. Çox rahat kündələnir. Yağlı xəmir olduğu üçün bu şəkildə kündələyəcəm. Bu kündələri bir başa yayıb işləyəcəm. Belə qızlar 8 gündə çıxır. Amma indi görəcəksiniz kənarlarından istəsəniz kündə də edə bilərsiniz və ya birbaşa hamısını qızartıb, yəni bişirib, ovuntuda da edə bilərsiniz. Mən kənarlarının ikisini kündəcəm, ümumilikdə 10 dənə lavaş çıxacaq. Qalan kənarları isə elə bil dörd kənarın edəcəm, ikisini birləşdirib bir-birinə iki kündə, qalanlarını isə ovunt edirəm ki, sonra tortun üzərini bəzəmək üçün. Belə qısakıçı yeymə, amma ə, onu vurğuludum ki, biraz ik lavaş edən xanımlarımız da tort edirsinizsə, biraz lavaşlara ehtiyatla yayın, çünki çox narın lavaşları olur, yapışa bilər, cırıla bilər. Görürsüz bu məndə hər səfər elində unlayıram, hər dəfə un fırladıram, unla açıram, çünki yapışsa, cırılsa, eybi olmaz. Lap tutsam, gördünüz ki, yapışdı, xəmir cırıldı, yenidən təkrar onu yaya bilərsiniz kündəli bəyə bilə bilərsiniz. Baxın belə qısadır. Qapa ən böyük qap ölçülü qapağımı götürdüm. Onun vasitəsilə belə yumru kəsdim. Görünüşü göz olsun deyəsə mütləq ki çəngəllə belə edin ki hər tərəfi bir bişsin. Sonra soba listi arxasına belə un vururam. Qoyuram bişməyə. Tez bişir. Qızır bir 2 dəqiqə arası bişir. Çox ötürüb, yəni yandırıb qoyutmayın. Təkrə ikinci artıq göstərdiyim ikinci lavaşdır kənarlarda yanına qoya bilərsiniz, bir yerdə onunla bişsin. Mən əinciləri qoymadım, çünki dedim ki, mütləq gündə etdim. Amma görürsünüz ki, ikinciləri də qoydum yanında bişsin. Bir də qızla çalışın, isti-isti çıxardın. Yavaş-yavaş tam yola bilsinə yapışır. Yavaş-yavaş çıxardın ki, qırılmasın. Baxın yumşaqlığı da belədir, qalınlığı da belə oldu. Gördüyünüz kimi. Əgər sizə belə çətindirsə, belə yapışma etmə, çoxdur. Sadəcə sobaləsinin içərisinə də yağlı kağız qoyb edə bilərsən və ya arxasına da belə yağlı kağız sərin, onda qətiyən yapışmır. Çox rahat olur. Sadəcə mənim artıq əlim alışıb deyə belə sobanın arxasında bir başa eləyirəm. Də vurğulayım ki, əgər kiməsə çətin gəlsə elə yağlı kağız necə qətiyən yapışan deyə çox rahat tezəmələ gələcək. Xəla qızlar. Bax burada artıq görürsünüz sobanın üstündə kəsmişəm belə xəmiri yayıb bir başa soba üstünə qapaq vasitəsilə kəsmişəm, kənarlarda onun bir də bir şeyi yumşaldı. Səburda baxın göstərərəm. Yum yumuşaq oldu qısar. Ağızda o bulan bir xəmir olur. Göz artdıq lavaşdamız hazırdır. Qalınlığı da belə oldu. Burda 9 lavaşdı, bir də sobadadır. Ümumilikdə de 10 dənə lavaş çıxdı. Belə qızlar bu kənarlarda bişdi hamısı. Bunlardan da indi ovun edəcəm bu kanallardan 2 dənə lavaş çıxdı. Qalansı belovun talına gətirəcəm inşallah. Qızlar bu gördünüz krem, qaymaqlı kremdir 1 litr qaymağa 2 banka skuşona gedib kanalımda var. İstəsəniz videosu izləyə bilərsiniz. Bunu keçən video olam da hazırlamışdım və dedim ki, saxlayacağam soyuducuda. Soyuducuda bir müddət rahatlıq saxlamaq olur plastmas qruqabda. Hətta mənə izləyicim sual vermişdi ki, su salmıb, baxın qətiyen su salmayıb. Nə gözəl qalıb. Çünki bu 1 litr qaymaqla 2 bankis quşunudan qız da 2 tortluq çıxır. Ona görə saxlamışdım. Qarda hazırladımsa Zavarova ev kremidir, möhtəşəm dadı var. Onun da qızlar ə, resepti kanalımda var. İstəsəniz gəlin izləyin hər ikisinin resepti. Tam ətraflı bəhsdanışmışam o haqqında. Resept haqqında istəsəniz girib baxa bilərsiniz. Baxın görün nə gözəldir. İndi hər ikisini bir-birinə qatıram. Marşmelot tortda iki kremin qarışığını çox bəyənirəm. Çox gözəl, dadlı olur. Çox möhtəşəm bir marşmelota dadında, dondurma dadında kremalanır. İnşallah ki, gəlib izləyərsiniz. İstəsəniz, yəni arzu etsəniz, linkini də siz ataram. Gəlib baxa bilərsiniz. Kanalıma daxil olsunuz, videolar bölümündə qarşınıza çıxacaq. Həmin videolarda yeni paylaşmışam ə qızlar yaxşıca həll edirəm. Amma bir də onu vurğulayım ki, mütləqdir ki, qaymaqlı krem buz kimi soyuq olmalıdır. Yəni soyuducudan çıxartdığımız anda soyuq olmalıdır. Zəvanı krem isə tam istiliyə getməlidir. Ononso bir-birinə əlavə olunmalıdır. Gözəl effekt almaq istəyirsinizsə, baxın qızlar, 2 dəqiqə olmaz ki, bir-birinə qarışdırdım. Çox mikserlə çalmağa ehtiyac yoxdur. Baxın görünüşü belə olur, çox gözəl olur. Dadı da möhtəşəm olur. Hər krem ayrı-ayrılıqda gözəl. İstəsəniz tək qaymaqlı kremindən istifadə edə bilərsiniz. Vurğulayım ki, yenə kanalımda var tək qaymaqlı kremim və ya tək sabun ekranım istifadə edə bilərsiniz. O sizin zövqünüzə qaldı, amma ikisi bir yerdə daha-daha gözəl olur. Mən tək-tək də işlədirəm bu kremləri, birlikdə də işlədirəm. Keçək qızla hazırlanmağına. Yəni ilk öncə belə ə podnəsa krem vururam ki, lavaşlarımız tərpənməsin və başda lavaşları bir-bir qovədib üzərinə bolca kremləyirəm. Gördünüz kimi lavaşları heç nə ilə istatmadım, ehtiyac yoxdur. Sonda göstərəcəm. Çalışın bir gün öncədən qızla hazırlayın ki, mütləqdir ki, lavaşlı tort bir gün qalsın. Otaq temperaturunda səhərin otaqda ağzı bağlı şəkildə bir gün qalsın ki, kremi gözəl özünə çəkib, yəni həmin gün kremliyib, məsləhətim ki, kəsməyəsiniz. Mən bir gün öncə hazırladım. İnşallah səhər günü kəsib sizə göstərəcəm. Belə qızla qat-qat yığıram hamısını. Onu qat oldu. Birdən qızla ola bilər ki, yəni ikdəfəli xanımlarımız və mənim də başıma gəlib ola bilər ki, lavaşı çıxardandan zaman və ya ola bilər əlinizdə qırıla bilər. Zlavaşdağımız o qədər bərk yumşaq olur. Bir gecə qalanda ümumiyyətlə pambıq kimi olur. Yəni ki ondan narahat olmayın. Elə qırılmış lavaşı da qoyun. Üzərinə belə kremin çəkin. Heçnə bilinməyəcək. Çox gözəldə alınır. Yəni ondan narahat olmayın ki, mə lavaşda edəndə lavaşda qırılır. Yəni dağlı və eləmirəm, buna heç bir yobdu. Yavaş-yavaş elədikcə, inşallah ki, əl alışır, yadım öyrənir. Belə qızda tam kremlədim hər tərəfini. Çox krem düzləşdirməyəcəm. Üzərinə biraz bol etdim ki, indi çünki bəzəyəndə biraz aparatın üzərinə basacam ki, çıxıntılı görsən. Ona görə belə sözləni kremin bol yaxdım. Bel öncədən çiy xəmiri kəsəndə, qızlar, yeməq qapağı vasitəsilə sonradan görünüşü çox gözəl olur. Baxın qızdı tam oğunta halına gətirdim. Blender vasitəsilə və qız da bu aparatdan istifadə edəcəm düşbər aparatından. Tortumuz ballı olduğu üçün istədim üzəridə bal fətəyi kimi görsənsin. Bir dəfə də basım, kənarları ayrıcəlinə qoyub basıram ki, kənarları da izi çıxsın. Çalışım bir az. Dərin basanda belə çıxıntılı olur. Üzəriniz sadəcə pudra şəkəri. Beləyidən keçirirəm. Çox bəyənildi, yəni hər kəs bəyəndi, dadını, görünüşünü. İnşallah ki, siz də bəyəndiniz. Əgər kanalımı izləyib kanala abunə değilsinizsə, inşallah kanalıma abunə olun, kanalıma dəstək olun, like etməyi unutmayın. Hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm kanalımı izlədiyiniz üçün. Sizlər gözləriniz var olsun, göz haqqınız da halal eləyim, mənim dəyərli izləyicilərim. Belə qızlar. Sonda görünüşü belə oldu. Çox sadə görünüşü oldu məncə. Yəni lavaşlı tortlara çox bəzəyə ehtiyac olmur. Sadə daha gözəl görünür. Bir də onu vurğulayım ki, qızlar əgər balı sevmirsizsə və ya da evdə bal yoxdursa, balın əvəzinə 2 yemək dolu yemək qaşığı mürəbbə də istifadə edə bilərsiniz. Elə də hazırlamışam, elə də çox gözəl olur. Və qızlar səhəri gündə artıq tortumuzu kəsdim və yumşaqlığına baxın istədim sizə göstərim. Yumşaqlığını. Baxın bu yum, yumuşaqdı qızlar. Burda hətta sizə əlimlə göstərim yumşağın gözləz əlimdə ovuldu. İçərisində belə görsənir. Belə məndən bu qədər. Mən izlədiyiniz üçün təşəkkürümü bildirirəm. Allahə emanət olun. Sağ olun.